Rejissor Naciç Kuka didərgin düşmüş insanlar haqda Antonov zərbələri sənədli filmini çəkmək üçün vətəndaş müharibəsinin getdiyi doğma vətəni Sudanda 2 il qalmalı olub. Filmin adı iki məna daşıyır. Birinci nəzərdə tutulan zərbə qaçqınların düşərgədəki musiqi ritmidir. Çox gözəldir, yaradıcıdır, çünki onlar bir araya gəlib rəqs etməyə başlayırlar. Musiqi onları bir araya gətirərək onlara şəfa verir. Rejissor deyir ki, onlar velosiped hissələrindən tutmuş, müxtəlif əşyalardan düzəltdikləri musiqi alətlərindən istifadə edərək, hər dəfə başlarına gələnlərə aid yeni mahnı oxuyurlar. Onlar heç bir şey götürmədən qaçıblar. Sən qaçarkən alət götürməyi düşünmürsən. Sən yalnız düşünürsən ki, özünlə körpəni götürməlisən. Buna görə də onlar özləri düzəltdikləri və ya düşərgədə tapdıqları köhnə alətlərdə çalırlar. Antonov zərbələrindəki ikinci zərbənin mənası isə Sudan hökumətinin keçmiş Sovet dövründə istehsal edilən Antonov təyyarələrindən Mavi Nilə və Nuba dağlarına atdığı bombaların zərbəsidir. Təyyarələrin nə zaman yaxınlaşdığını bilmək üçün gənclər hər gecə düşərgənin ətrafına toplaşaraq musiqi ifa edir. Oradakı müxtəlif qruplar səhərə qədər musiqi ifa etməklə yanaşı, həm də bomba səsləri eşitdikdə yatan insanları oyadır. Kuka ölkədə 57 etnik qrupun yaşamasına və 150-yə qədər müxtəlif dillərdə danışılmasına baxmayaraq, Sudan hökumətinin oraya ərəb-islam ənənələrini gətirmək istədiyini deyir. You have all these people who feel marginalized. And whatever they try, they can only become. Sudanda elə bir vəziyyət yaranıb ki, sən yaşamaq üçün dönüb ərəb olmalısan. Bunu etməsən təcrid olunacaqsan. Elə etmək lazımdır ki, bu 57 etnik qrupların hər biri özlərini tam hüquqlu Sudanlı kimi hiss etsin. Celebrate the 57 different ethnicities that every single one of them is part of being Sudanese. Rejissor deyir ki, Sudanda müharibə əsasən qaradərli vətəndaşlara qarşıdır və buna yalnız prezident Ömər Əlbəşir müharibə cinayətləri ittihamı ilə həbs edildikdən sonra son qoyula bilər. Antonov zərbələri filmi Toronto Beynəlxalq Film Festivalında People's Choice mükafatına layiq görülüb və avqust ayında Birləşmiş Ştatların POV televiziya kanalında nümayiş etdiriləcək. Vaşinqtondan Nərinə Cəlalqızı, Amerikanın səsi. Let's go.